Cənab Prezident tərəfindən Twitter hesabında verilmiş məlumatlarda Zəngilan rayonunun Vejnəli kəndinin azad olması ilə də bərabər fakt vardı. Mən bu Vejnəli kəndi faktın üzərində xüsusilə dayanmaq istərdim və sizin çıxışınızda da bu məqamlar var idi. Vejnəli kəndində, şol olmuş Zəngilan rayonunun Vejnəli kəndində Azərbaycanın ən böyük qızıl yataqlarından biri yerləşirdi. Və Ermənistan tərəfindən də üçüncü ölkələrin fiziki və hüquqi şəxsləri cəlb edilməklə Vejnəlidə qanunsuz olaraq Azərbaycanın qızıl yataqlarının istismar aparılırdı. Və bu prosesə GeoPro Mining şirkəti, üçüncü ölkənin bir şirkəti idi, həmçinin də İsveçrə vətəndaşı olan Vartan Sirmaks adlı şəxs cəlb olunmuşdu. Vartan Sirmaks dünyada brend saatlar hesab olunan Frank Müller saatlarının istehsalçısı da həm də. Və Vejnəlidə, o cümlədən də Kəlbəcərdə çıxarılan qızıllar həmin Frank Müller saatlarının işləmələrində istifadə olunurdu. Və çox təəssüflə qeyd etməliyik ki, qızıl və mineral ehtiyatların istismarında due diligence adlanan bir anlayış var. Və o da ondan ibarətdir ki, bu kimi qiymətli metalların istismarında və onların çıxarılmasında müəyyən olunmuş istər texniki təhlükəsi nöqtəyi nəzərindən də, istərsə də şəffaflıq nöqtəyi nəzərindən bu qəbildən olan meyyarlar və parametrlər tətbiq olunmalıdır. Bütün bunların hamısına göz yumularaq və bu qızıl resursları Ermənistana gətirilirdi və Ermənistanda müəyyən bir saflaşdırma mərhələsindən keçdikdən sonra və bunlar üçüncü ölkələrin bazarlarına çıxarılaraq və orada da satışı həyata keçirilirdi.